Salam, necəsən? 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 Nə qəşəng görsən sən? Ay, yaxşısan sən, istəyirsən. Kimdən danışırsan? Kimdən? Məndən danışırsan. Səndən. Gəl telefonlarımızı bura söküyoruz, çünki mağ efirdədir artıq. Oldu super qaqa. Burada olduğunu bilsələr, çağıracaqlar və işdək yaparmalı olacaqsın sonra. Salam mağlar! Həmişə belə başlamaq istəyirik, amma rejissorumuz icazə vermədiyi üçün belə başlamırıq. Təzdən edək. Salam mağlar! Hər vaxtınız xeyir olsun, çox danışmağı sevən gənclər. Ev telefonu ilə, iş telefonu ilə, mobil telefonla, taksafonla, üzbəz danışmağı sevənlər, efir qarşısında olan hər kəs, mağ efirdədir. Gördüyünüz kimi bugün Super Qaqaş bizimlədir. Mövzumu bugün mən təqdim edəcəm. Mövzumuz ünsiyyat vasitələridir. Talib, biz çox vaxt mobil telefonla danışmağa üstünlük verib. Bəs sən necə? Yəqin ki, sən də? Adətən yox. Adətən mən çığırıb çağırırlar, istəyirə çağıran kimi keçən dəfə. Amma adə həyətdə telefonla əlbəttə çox danışıram. Telefonla. Elə mağımız Rəhman da telefonlarla bağlı sujet hazırlayıb və keçmişdəki ilə bugünkü haqqında araşdırma aparıb. Qədim və yeni rubrikasında Rəhmanın hazırladığı sujetə baxıb, orada maraqlı faktlar öyrənə bilərik. Onda gəl sujetə baxaq və öyrənək. Baxaq. Ay, Fərsiz, səndən qaracaqlayan var, bir də 12-ci parkı ver. Bağışlayın, mən... Laboratoriyanı verirəm. Axı, siz... Ez 12-ci parkı ver, deyirəm sənə! Danışın. Telefon səsi ötürmək və almaq üçün istifadə olunan telekommunikasiya cihazı indiyə qədər uzun təkamül yolu keçib. Telefonun nə vaxt kəşf olması ilə bağlı bir çox mübahisələr mövcuddur. Telefonun icadından əvvəl ona bənzər qurğular mövcud idi. Amma 1876-cı il fevralın 14-də Amerikalı alim Alexander Bell ilk telefon aparatının ixtirasını patentləşdirdi. Bell Telephone Company adlı şirkətini qurdu. Elə bu tarixdən etibarən telefonların istifadəsi sürətlə artdı. Bir il sonra Amerikada, daha sonra isə Almaniyada ilk telefon qovşağı yaradıldı. Xatırladaq ki, ixtira olunan telefon danışmaq və qulaq asmaq üçün ayrı-ayrı dəstəklərdən ibarət olub. Yalnız sonralar bu iki funksiya bir dəstəkdə birləşib. Telefonun ikinci dəfə dünyaya gəlişi isə 20-ci əsrin 80-ci illərində simsiz rabitə sisteminin tətbiqi nəticəsində baş verdi. Mobil telefonun ixtirası mühəndis Martin Cooper'in adı ilə bağlıdır. Satış məqsədi ilə ilk mobil telefon 1983-cü il martın 6-sında istehsal olunmuşdur. Həmən gün Motorola şirkəti layihəsinə 100 milyon dollar xərclədiyi 794 qram olan aparatı təqdim edib. Bu telefonların satış qiyməti 3995 dollar olsa da, minlərlə Amerikalı onu almaq üçün növbəyə yazılırdı. Müasir zamanda texnika və texnologiyanın günü-gündən inkişafı nəticəsində mobil telefonlar nəinki zəngləri qəbul edir, eləcə də fotoşəkil çəkmək, oyun oynamaq, internetə daxil olmaq, bundan əlavə telefonda quraşdırılan Bluetooth sistemi ilə kompüter və televizorlar arasında məlumat köçürmək və s. özelliklərə sahibdir. Daha çox mobil telefonları üzərimizdə olduğuna görə, yəni mobil telefonu daha çox istifadə edirik. Mobil telefonu? Niyə görə mobil? Çünki daha sərfəlidir. Mobil telefonu ona görə istifadə edirəm ki, o hər yerdə əlverişlidir istifadə eləmək üçün. Amma ev telefonu ancaq evdə olur. Mobil yəqin ki. Niyə imin mobil? Çünki yaxındır, rahatdır, əlimizin altındadır. Ən çox platformalara diqqət edirlər, yəni Windows platforması və Android platforması olan telefonlara daha çox üstünlük verilir. 3G sistemi dəstəkləyən telefonlara təbii ki, üstünlük verilir. Kamerasının keyfiyyətli çəkilişinə də üstünlük verilir. Paytaxtda yenicə quraşdırılan bu multimedia taksafonları da elə bu imkanlara malikdir. Fransada istehsal olan taksafonlar özündə bir çox funksiyaları cəmləşdirir. İstənilən dildən istifadə mümkündür. İnternetə çıxış var. Məlumat üçün ölkə, rayon kodları yerləşdirilir. Burada hətta müxtəlif ödəmələri də həyata keçirmək olur. Ödəmələr plastik kartla, nəqd pulla, qəpiklə də mümkündür. Fərqli dizayn ilə hamının diqqətini cəlb edən taksafonlara daha çox maraq göstərənlər isə xüsusilə gənclərdir. Multimedia taksafonların digər bir maraqlı tərəfi isə Bluetooth funksiyası olmasıdır. Yəni, internetə daxil olaraq istənilən oyunu, musiqini köçürmək, əldə etmək mümkündür. Əgər əvvəllər taksafon aparatları sadəcə olaraq zəng etmək üçün istifadə edirdiksə, indiki dövrdə texnikanın inkişafı bunu daha da müasirləşdirib. Belə ki, nəinki yaxınlarımıza zəng etmək, hətta onları Skype proqramı vasitəsilə də görmək mümkündür.
Çox maraqlı sujetdir. Və baxa-baxa fikirləşdim ki, nə yaxşı ki bizim mobil telefonlarımız var, yoxsa bizim elə səbrimiz çatmaz deyəsən. Məncə də, çünki biz indiki gənclər çox səbirsizik. Yəni hərdən olur ki, başqalarının da səbrini tükəndiririk. Məsəl üçün elə mobil operatorun call center, yəni telefon əlaqə mərkəzlərinə zəng edib hərdən ailə məsələlərini daz qalırıq, onlarla həll edək. Oğlum sözümə qulaq asmır, deyəndim. Yəni bunu biz həll edə bilmərik. Yəni bununla bağlıdır. Yəni dostlar, Talehin şikayətlənməyinin səbəbi odur ki, o özü də mobil operator agentidir və çox zaman gecə növbəsində qalır. Yəni onlar da dincəlmək istəyir operatorlar. Yaxşı, yaxşı Taleh. Bəsdir, çünki bizim bugün qonağımız var. Onlar sənin dərdinə şərik çıxacaq. Çünki onlar da elə sənin həmkarlarındır. Bəli. Qarşılayaq telefon əlaqə mərkəzi supervizoru Şaban. Xoş gəlmisən Şaban. Sağ olun. Mən bir sual var, hansı ki eşidirəm bayaqdan Talehdən. Amma ki sözün mənasını bilmirəm. Call center nə deməkdir? Call center yəni sözün əqiqi mənasını tərcümə eləsək, telefon əlaqə mərkəzi. Amma işin içinə dərinliklərlə vardıqsa, artıq hər hansı bir şirkətin müştərilərinin suallarının cavablandırılması üçün olan bir mərkəzdir. Şaban, əsasən mobil operatorlara nə üçün müraciət etməlidirlər, yəni abunəçilər? Ümumiyyətlə belə bir kriteriya yoxdur ki, hər hansı bir suala görə müraciət eləməsinlər. İstənilən xidmət barədə, hər hansı bir servis barədə müraciət etmək olar. Bu abunəçinin tam haqqıdır. Qeyri-ciddi və yaxud mövzuya uyğun olmayan zənglər də təbii ki olur və təbii ki bu cür abunəçilərlə danışıq tərzinin müvafiq qaydaları var. Həmin prosedurlara uyğun olaraq həmin abunəçilərlə heç bir kobudluq olmadan, heç bir tənqid və yaxud təhqir olmadan izah olunur və sualının cavablandırılması üçün əslində ara müraciət etmək lazımdır. Bəs sizin əsəbləriniz artı o son həddə çatdıranda necə reaksiya, yəni də sakit, təbiətli? Sizin super qaqaş kimi bizim də super agentlərimiz var. Yəni onlara əsəbləşdirmək çox çətin. Şaban, yəni call center-ə zəng etmədən başqa hansı vasitələr, yəni alternativ vasitələr varmı ki, yəni məlumat əldə etmək üçün? Bəli, məlumat əldə etmək üçün bir çox yollar var. Buna necə deyilə, bizim dildə deyilir özünə xidmət vasitələri. Hər bir böyük, iri bir şirkətin bilirsiniz ki, rəsmi saytı var və istənilən, buraxılan bir produkt barədə saytda ətraflı geniş məlumat təqdim olunur. Və yaxud bundan başqa iri şirkətlərdə IVR deyilən bir şey var, interaktiv bələdçi. Orada artıq bütün məlumat ora qoyulur və abunəçilər zəng vurub müvafiq düymələrə sıxmaqla istənilən bir məlumatı çox geniş şəkildə əldə edə bilərlər. Şaban, bəs call center neçənci əsrdən fəaliyyət göstərir? Yəni mən bu haqda heç eşitməmişəm. Əsr 20-ci əsrdən fəaliyyət göstərir. 20-ci əsrin 60-cı illəri artıq telefon prestij kateqoriyadan adi insanlara keçid dövründən başlayır. Yəni hər adamın evində, məsələn, inkişaf etmiş ölkələrdə, Amerikada, Avropa ölkələrində artıq telefon var idi. Və təbii ki, bu cür inkişaf etmiş ölkələrin çox ağıllı biznesmenləri telefondan hər hansı bir gəlir əldə etmək məqsədi ilə təbii ki, istifadə etməli idilər. Yəni gənclər hər hansı bir mobil operatoru seçərkən nəyə diqqət etməlidirlər, bilirsiniz mi? Təbii ki, istənilən bir müştəri ən əsası keyfiyyətə fikir verməlidir. Keyfiyyəti necə bilməlidir? Keyfiyyəti artıq keyfiyyəti necə bilməli? Bilirsiniz, belə bir məsəl var ki, zövq və rəngə görə seçim yoxdur. Hər bir şəxsin öz zövqü var. Mənə nəsə sərfə olan bir şey ola, bəlkə sizin üçün sərfə olmasın, əlverişli olmasın. Bu tam insan faktoruna asılı olan bir şeydir. Ona görə də kimə nə əlverişli gəlir, o da ondan istifadə edir. Şaban, əlaqə mərkəzinin supervizor kimi müştərilərinizə nə demək istəyərdiniz? Bütün müştərilərə bildirmək istəyirəm ki, istənilən vaxt, günün hansı vaxt olsun, 24 saat ərzində şirkətə aid, hər hansı bir istifadə etdiyiniz məhsula aid zəng vurub telefon əlaqə mərkəzindən geniş, dolğun məlumat əldə edə bilərsiniz. Amma məhz müştəriləri də marifləndirmək üçün mən məsləhət görərdim, tövsiyə edərdim ki, daha çox özünə xidmət vasitələrindən istifadə edilsin. Bəs maqlarımıza, müasir Azərbaycan gənclərimizə nə arz eləmək istəyərdiniz? Müasir Azərbaycan gənclərinə həmişə müasir, azərbaycanlı və gənc olmağı arzulayıram. Çox gözəl bir arzudur. Şaban, çox sağ olun, təşəkkür edirik gəldiyinə görə. Ümid edirik ki, bundan sonra müştərilər sizi haqlı yerə narahat edərlər və məmnun olarsınız bu narahatçılıqdan.
Dostlar, yəqin indi bildiniz ki, mobil operatorlara nə üçün müraciət etmək lazımdır. Düzdür, hərdən gülməli müraciət edib keyfinizi açırsınız, amma hərdən əsəblərinizi alırsınız. Amma yenə də 24 saat ərzində müraciət edə bilərsiniz. Dəli, bugün daha bir qonağımız var, o həm də xanımdır. Amma ki, əlbəttə ki, gün ərzində xanımlara da çox maraqlı zənglər gəlir, sevgi ətrafları eləyənlər olur. Görürsün, evlənmə təklifləri necə olur? Amma gəl qonağımızı dəvət etməmişdən əvvəl, dostum çox bilmiş Teymurun, bilirsiniz mi rubrikasına baxaq, sonra qonağımızı dəvət edəyim. Baxaq, mən çox sevirəm həmin rubrikanı, dostlarım da çox sevir. Gəl baxaq, onu da. İlk telefonun yaradıcısı Alexander Bell bir dəfə də olsun öz anasına və həyat yoldaşına zəng etməyib. Çünki hər ikisinin də eşitmə qabiliyyəti olmayıb. Dünyada ən hündür qayaya dırmanma divarı Hollandiyanın Groningen şəhərində yerləşir. Excalibur adlı bu qayanın uzunluğu 37 metrdir. Bilirsinizmi, Çində cəmi 136 sahədə tikilən bina var. Karkasın qurulmağına 46 saat 38 dəqiqə və 12 saniyə vaxt gedib. Qalan işlərə isə 90 saat 9 dəqiqə və 52 saniyə sərf olunub. İl ərzində minlərlə adam qədim abidələri ziyarət edir və hər kəs bu abidələrdən suvenir olaraq nəsə götürməyi özünə borc bilir. Məhz buna görə də Afina hökuməti Parfenonu qorumaq üçün xüsusi işçilər tutur. Bu işçilər gecələr Parfenonun ətrafına xüsusi mərmər daşları səpələyirlər. Dünyada ən bezdirən zəngi saat Amerikalı Paul Samet'in düzəltdiyi Ramus saatıdır. Ramus'u digər saatlardan bir neçə fərqi var. Birincisi, nə təkrar, nə də söndürmək düymələri yoxdur. Cərəyandan çıxartdıqda belə, o yenə də işləməyə davam edir. İkincisi isə, zəngin vaxtını dərhal dəyişmək olmur. Zəhlə tökən səsi kəsməyin yeganə çıxış yolu, başqa otaqda yerləşdirilən Ramus'un ikinci səsində kodu yığmaqla söndürməkdir. Ya da ki, onu sındırmaq lazımdır. Qeyd edim ki, saatin qiyməti heç də ucuz deyil. Ona görə yerinizdən qalxıb, o bir otağa keçib, onu söndürmək məcburiyyətindəsiniz. Bu isə artıq yuxudan oyanmağınız deməkdir. Deyirəm, bu çinlilər çox qəribə millətdir. 136 saat ev tikirlər, bina tikirlər. Elə çox vaxt mənə də çinlilərə oxşadılar. Bəlkə ona görə biraz gəldim. Yox, yəqin tez-tez danışsan ona görə. Amma mənim daha çox bir məlumat xoşuma gəldi ki, zəngli saat məsələsi. Saatı qurursa o bir evdə, yəni ayağa qalxıb gedib onu söndürən kimi yuxudan ayrılırsın. Yuxu əlbəttə ki, qaçardan amma bizdə isə zəngli saatı qururuq. Səhər durub düyməni basıb, biraz da yataq da yaşı, nə olacaq? Yataq deyirik, bəli. Sənə nə olub bir dəfə? Bir dəfə mən bir dənə mahnı qoymuşdum. Qulaq asırdım yuxuda. Elə yaxşı yuxular görürəm. Heç qalxmaq istəmirəm. O mahnılaşdırmaq lazımdır. Elə mahnılar lazım deyil qoymaq. Biraz rock falan qoymaq lazım. Ya, tez yuxudan durum qaçım. Tutuyaq xüsusən bu mövzu aiddir. Həmişə saatı qurur, sonra yatıb qalır, həmişə də gec girişir. Bütün əşin olmasın. Yəqin o montajdadır, məşğul olur orada. Yazıq uşaq. Bəlkə... Desin, daha bir qonağımız var bizim. Var. Qarşılamaq lazım idi. Elə qarşılayaq. Mobil operator agenti İranı. Salam İrana, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Özünüz necə hiss edirsiniz? Pis deyil, yaxşıdır. Yaxşıdır. Mən həmişə yuxulu olaram, gecə növbələrində çox olaram, yuxulu olaram. Yuxulu deyilsiniz indi. Bir qədər. İrana, abunəşər vasitəsi sizə sevgi ətrafı eləyən olub və necə reaksiya vermişsiniz? Etməyini edirlər. Sadəcə olaraq çox təəssüflər olsun ki, ciddi deyil. Bəs evlənmə təklifi necə olub, qeyd ciddi olsa? Çox təəssüf ki, xeyr. Çox təəssüf ki. Bəs işinizdən razısınız, yəni kariyeranızdan? Kariyera kimi dedikdə bu hələ ki ilk pillədir.
Hələ ki ümid edirəm. Ümidlərlə yaşayıram. Daha çox nə üçün zəng edirlər sizə? Əsasən abunəçilər xidmətlər məhsullar haqqında məlumat üçün əlaqə saxlayırlar. Sadəcə olar müəyyən hallarda elə belə bəzən danışmaq üçün əlaqə saxlayırlar. Zəng edib bekarçılıqdan əlaqə saxlayırlar. Bəs siz necə, reaksiya necə verirsiniz onların? Reaksiya artıq abunəçinin bizimlə danışıq tərzindən asılıdır. Əgər abunəçi əgər hər hansısa bir sualı məhsul haqqında təqdim edirsə bizə, əlbəttə ki, sual tam dolğun şəkildə cavablandırılır. Əgər abunəçi qeyri-ciddi şəkildə danışıq aparmağa başlayırsa, ilk öncə xəbərdarlıq olunur bir neçə dəfə, yalnız bir dəfə deyil. Daha sonra əgər abunəçi danışıq tərzini diqqət yetirmədiyi halda əlaqə kəsilir. Bir anda özünüz bir abunəçi kimi hər hansısa bir əlaqə mərkəzinə zəng eləmisiniz? Olub. Məlumat əldə etmək üçün yalnız bu məqsədlərlə zəng etmişəm. Başqa məqsədlərlə zəng edirəm. Xeyr, qətiyyən. Yəni sən işindən razısan, yəni bütün gün sizin işdə oturursunuz və gələn zənglərə cavab verirsiniz. Səncə bu passivlik sənin üçün necədir? Yəni ki, iş baxımından deməzdim ki, passiv işdir, çox aktiv işdir. Çünki 8 saat ardıcıl olaraq danışmaq, həmçinin zəhni baxımından həddindən artıq çox aktiv işdir. Düşünürsün. Həddindən artıq. Yaxşı, bəs İrana, sənin yadında qalan ən maraqlı şikayət zəng, yəni hansı olur? Şikayət yox, sadəcə olaraq müraciət kimi deyə söyləyə bilərdim, mən bir qədər şikayət kimi. Amma nəçilər əsasən zəng vurub bildirirlər ki, SMS yaza bilmirəm. Necə? SMS yaza bilmirəm, onun baxımdan ki, hərfləri tanımıram. Mobil operatorlarımızı əsəbləşdirməyin, əziz maqlar, sizdən xahiş olun. Sonda mən bütün maqlara və abunəçilərə demək istəyirəm ki, baxın, yəni call center necə xoş simalı insanlar işləyir. Bəli, İrana, biz artıq səndən sağollaşmalıyıq. Təşəkkür edir gəldiyinə görə və bizi məlumatlandırdığına görə. Çox sağ ol, İrana. Sağ ol. Hər peşənin öz çətinliyi var. Amma tal isə də elə gəlmirmi ki, sosial şəbəkə və telefonların sayı artdıqca elə bir ki, insanlar arasındakı ünsiyyət soyuqlaşıb getdi. Biz bilirsən, adi biz Maqın ofisində üzbəz otururuq, hamımız üzbəz oturmuş, amma Facebookda yazışırıq. Bəli, Talih, mənə çay gətirə bilərsən. Hə, mən də sənə çay gətirəm. Yəni gətirəm. Bəli, yəni olur, zarafat edirsən Facebookda like edirlər. Bəli, yəni dı-dı-dı, lol, wow! Nəsə, bu kimi şeylər yəni çoxalıb. Talih, amma nəyinəsək də həyatımız artıq ayrılmaz bir hissəsinə çevrilib bu texnologiya. Çünki həm oyun oynaya bilirik, həm SMS yazırıq, həm zəng edirik. Yəni cürbəcür funksiyalar. Bəli, Maqımız Turan da bu haqda süjet çəkib telefonlarda olan son proqramlar və oyunlar haqqında. Texno, yeni texno rubrikasına bax. Bax, bax. Məşhur GameLove şirkəti özünün növbəti məhsulu olan, haqqında çok uzun müddət danışılan The Amazing Spider-Man oyununu təqdim edir. Oyun eyni adlı filmin ssenarisi əsasında qurulub. Burada da qəhrəman ədalət uğrunda mübarizə aparır və 25 tapşırıqlı oyunda fərqli-fərqli düşmənlərlə qarşılaşır. Əsas düşməni isə kərtənkələ adamdır. Spider-Man oyunda New York'un sözünü əsl mənasında təmizləmək məcburiyyətindədir. Digər versiyalardan fərqli olaraq oyunda Spider-Man'i istədiyimiz kimi hazırlaya bilərik. Oyun GameLoft'un digər oyunları kimi qrafikası ilə seçilir. Oyun həvəskarları və bu oyunla maraqlananlar bu möhtəşəm oyunu Play Market səhifəsindən yükləyə bilərlər. Öz istifadəçilərini hər mənada düşünən Google bu dəfə də Androidlər üçün nəzərdə tutulan yeni 3D Google Map xəritə proqramı ilə yolda qalan avtomobillə səfərə çıxanların köməyinə gəlib. Belə ki, daxili kompas funksiyası sayəsində bu proqram öz yerləşdiyi yeri asanlıqla tapır və görüntü hərəkətə uyğun olaraq mövqeyini dəyişə bilir. 3D qrafikası sayəsində ətrafda yerləşən binalar, yoldakı əngəllər asanlıqla görülür. Asal, bu məşhur yarış seriyasından olan oyun öz aktuallığını uzun illərdən bəri qorumaqda hələ də davam edir. Nəhayət ki, Google Play səhifəsində onun yeni versiyası Assault 7 Heat yarış oyunu yerləşdirildi. Bu oyun haqda ilk xəbərlər saytda kifayət qədər əvvəl çıxıb. Assault'ın bütün fanatları və bu seriyadan olan oyunları sevənlər bu oyunun çıxışını səbirsizliklə gözləyirdilər. Oyunda yarışlar əsasən London, Paris, Miami, Hawaii və başqa şəhərlərdə keçirilir.
Böyükdən kiçiyə hər kəsin maraqla və səvə-səvə oynadığı Angry Birds yepyeni versiyası ilə öz istifadəçiləri üçün gəlir. Google Play səhifəsində Angry Birds Space yarandığı vaxtdan bəri 100 milyon nəfərlik yükləməsi ilə rekordu vurub. Elə bu səbəbdən də Rovio şirkəti öz istifadəçilərini yeni Utopia etapı ilə sevindirməyi qərara alıb. Bu yeni etapda fərqli dadlı təamlar, peçenya, alma, popkorn və kökər qəhrəmanınızın köməyinə gəlir. Məsum və əsəbi quşun bu etapdakı əsas düşməni isə daha da böyümüş qombul donuzdur. Oyun mexanizmi əvvəlki versiyada olduğu kimi qalır. Azacıq qrafik və dizayn dəyişikliyi qəhrəmanların hərəkətində fizikanın bütün qanunlarını tətbiq edir. Mən bu maşın yarışı oyunlarını çox sevirəm. Gərək mütləq onu tapım və özümə yükdüm. Mən isə o Superman oyunu haqqında, yəni Superman haqqında olan oyunu yükləyəcəm, görüm. Mən sizin haqqalar çıxarım. Dəli, sən çox yaxşı qaçırsan, amma uçanda qonmağa yer tapırsan. Məncə bunu düzgün istiqamət almalısın. Uşaqlarıma baxanda məlum olur ki, yəni düzgün qonmuram. Xəstəxanalar və cins dükanlar artıq məni tanıyırlar. Bizim sənin kimi superlərlə, qaqaşlara ehtiyacımız var. Nəzərə alaram, nəzərə alaram. Dəli, biz həmişə Facebookda, yəni axır vaxtlar, son 2 efirdir ki artıq, Facebooka gələn təklif və iradları nəzərə alırıq və oxuyuruq. İndi sizə bir neçəsini səsləndirmək istəyirəm. Elə özüm başlayım. İlahə Mircavad, çox aktiv bir userimiz bildirib ki, Xəyaləcan, əgər mümkün olsa Aysel Taymuzadə ya da Səfura Əlizadəni verilişinizə dəvət edin də. Mütləq ikisini də nəzərə alıb və efirədə görəcəksiniz onları. Mən hə deyirəm, yəni mən hə deyirəm. Aha, Məsud Allahverdiyev çox sərt bir irad bizə bildirib. Çox xahiş edirəm, əl-qol hərəkətlərinizi yığışdırasınız da biraz. Bu nə hərəkətlərdir? Aparıcı qızlara aid edirəm. Rapçilər heç sizin kimi belə hər saniyə əl-qol hərəkətlərlə danışmır. Turanə biraz əl-qolla, yəni tutu, biraz əl-qolla danışır, amma o biri qız tamamaq eləyir və danışılan da məhəlli danışığı var imiş. Wow. Efrin öz danışıq qaydası olmalıdır uşaqlar. Valla, adamın əsəbləri oynayır, uğurlar sizə. Məsud Allahverdiyev, hörmətli maqımız, hörmətli müasir Azərbaycan gəncimiz. Mən beləyəm, yəni sizə demək istəyirəm ki, yəni əgər mənim bu əl-qol hərəkətlərim olmasa, mən artıq xəyali olmayacağam və maq olmayacağam. Mən istəyirəm ki, özüm kimi olum və məni belə qəbul edin, həyatda da beləyəm, heç bir dəyişikliyim yoxdur. Yəni, talih bilir bunu. Bəli, yəni həyatda belə danışarkən adətən yanındakı insanın gözünü çıxartmaq qabiliyyətinə malik bir insandır. Fizzə Sanova yazır, Fizzə Sanova yazır ki, məncə qonaqlarınıza çox az vaxt ayırırsınız. Elə bil ki, nə salmağa gəliblər, alıb gedirlər. Bu izləyicidə xüsusilə məndə şaşkınlıq yaradır. Nəzərə alsa sevinərəm. Təşəkkürlər. Nəzərə alırıq Fizzə xanım, lakin nəzərinizi çatdıraq ki, efir vaxtının nəzərə alıb biz məhz qonaqları bu qədər danışdırırıq. İstəsəz, yəni biz əlaqə nömrələri verərik, özünüz danışa bilərsiniz. Bəli, və istədiyiniz məlumatları alarsınız. Amma məncə biz yetəri qədər məlumat yəni alırıq. Bəli. Onlardan. Elşən Əlizadə yazıb, eynəksiz adam tapmırdız, aparıcılar eynəkdə bir təhər görsənirlər. Aa, bir təhər. Qoy, baxım özümə. Aha, heç də bir tər olmadı. Ya da bir dənə də eynək farizə verir, o da taxsın, laq tam olsun. Yəni, Talihə də verərik, bəli. Gələndə də mən də taxaram, yəni sizin ağzınıza həyata keçirdərik. Ürəyinizdə qalmış. Aa, bizim hətta bir musiqili qonağımız var. İndi gəlin onunla mövzumuzu müzakirə edək. Bəli, növbəti qonağımız gənc ifaçı Maq Vüqardır. Buyur, Vüqar. Xoş gəlmisən Vüqar. Neçə telefonun var hazır? Çox təəssüf ki, bir telefonum var. Bəs vaxta kimi neçəsini dəyişmiş? Valla, sayı yadımda deyil. Çox olar. Belə təəssüfləndir, çox telefonum. Vüqar, gün ərzində neçə saat telefonla danışırsan? Biraz çox danışanam mən də. Təqribi neçə saat? Amma heç görünmür, bir cümlə ilə qutarsın. Belə danışaram yəqin. 3 saat. 3 saat. Telefonla danışdığın qədər bizlə də danışsan, çox şad olar. Bəli. Vüqar, bəs sən mobil operatora heç müraciət eləmisən? Yəni, nə barədə müraciət eləmisən? Olub, məsələn, internet barədə məlumat almaq üçün. İran edilmiş. Məsələn, olub, mesaj göndərmək istəmişəm, gedməyib. Ona görə məlumat almaq üçün. Bəlkə, bayaq ki, yonaqlarımız məhz bu çətinliklər barədə danışırdı. Yəni, bəs istədiyi əldə edə bilmirsən? Yəni, əlbəttə ki, həmişə. Çox rahatsız olma. Və o 3 saat müddətində kimdən danışırsın? Bizə çox maraqlı. Ən çox valideynlərim zəng edir. Haradasan? Neyin etsən? Haradasan bu 3 saat çəkir olsa. Haradasan? Haradasan? Küçədəyəm. Haradasan? Küçədəyəm. Yox, sonra müəllimlərimlə danışıram əlbəttə ki. Məsləhət verirlər. Yəni, musiqi barədə. Musiqi barədə, mahnı barədə. Dostlarımla danışıram əlbəttə ki. Yəni, özlü telefonsuz təsəvvür edə bilirsən, yəni bu dövrdə elə bir şey mümkün. Yəni, müasir dövrdə olmaz mümkün deyil. Vüqar, bəs sən özün gənc kimi telefon alarkən daha çox onun daxili yoxsa xarici funksiyalarına fikir verirsən? Yoxsa qiymətli? Yox, düzün sən mənim telefonla aram yoxdur. Ancaq zəng eləmək, zəng gəlsin. Zəng eləmək, zəng gəlsin deyəm. Üzr istəyirəm, çox üzr istəyirəm. Alo. Daha nəsə oldu, problem ki. Döndü mən. Hə, yaxşı. İki nəfər, hə, yaxşı, yaxşı. 12 saniyə oradan, gəlirəm. Aha,
Çok özür istəyirəm. Yəni texnika inkişaf eləyəndən sonra mən artıq heç bir iş tapıra bilmirəm. Yəni artıq mobil telefonla zəng edib çağırırlar məni. Çığırırlar. Ona görə çığırırlar əvvəl kimi. Gedirsən. Ona görə mən gedim, üzr hesab eləyin məni. Görüşərik. Sağ ol. Hələlik. Talih yenə superləşib, qaqaşlaşıb uçdu. Ümid edirəm ki, bu dəfə uçuş nöqtəsini düzgün təyin eləyər. Veriliş sonlandırmaqdan isə mənə dostum Vüqar kömək eləyəcək, ümid edirəm. Və Vüqardan isə bir ifa işləyəcək. Bizə təklif iradlarınızı mütləq göndərin. Müzakirə eləmək isə mövzular göndərin ki, maqda onları həll eləyək. Bugünlük isə bu qədər. Hələlik! Yoruldu gözlerim, kırıldı.
Sensiz yanar ve coşar arzu.